Zəhmət olun sözü siz təqdim edin. Qaçayev Röyal Fərmanoğlu'nun anasıyam. Şehit Qaçayev Röyal Fərmanoğlu'nun anası. Qaçayev'i təraniyim. Röyal necə bir övladıydı? Röyal çox istiqanlı, atana qədri bilən, böyük küçük yeri bilən, yeri gələndə şən, yeri gələndə ciddi, hamının qayğısını çəkən. Övlad ana ilə həm sirdaş, həm yoldaş olur. Sizinlə necə? Sirdaşdan, yoldaşdan da öte idi. Mən hər şeyim idi. Yaşam səbəbim idi. Gələcək arzularım idi. Gözümüzə bir saat dəydi. Röyalsız keçən dəqiqələr. Bir valideyn olaraq. Çox çətindir. O saata hər baxanda elə biləm ömrümdən gedir. Çox ağır. Döyüşdə olduğu müddətdə əlaqə saxlayırdı mı? Əlaqə saxlayırdıq. Hə, arada bir əlaqə saxladıq. Siftə döyüş başlayandan bir 10 gün əlaqəmiz olmadı. Sonra əlaqə saxladıq. Dedim amma birinci döyüşdə olmağını bilmirdi. Demirdi önəs cəbhədə olmağın. Dedim narahat olun, siz özünüzdən məğiyyət olun. Atasına dedi, ata özündən məğiyyət olun. Mamaya yaxşı bax, cavabdanı qoru. Heç demirdi. Axırıncı danışmağımız da oktyabrın 13-də olub. Onda dedi ki, mama geyirdi, narahat olma, valla hər şey qaydasındadır. Dedim, dedi öz özü qorun, dedim biz yox, biz evdəyik, sən özü qorun. Allah əmanət ol. Bilə o gecə də şəhid olmuşdu. Oktyabrın 14-də xəbər gəldi ki, şəhidli zirvəsinə uzalıb. Ən böyük arzusu nə idi? Ən böyük arzusu, dedi, hərbi həkim olmaq idi. İndi imtihan verdi, kəsildi, qəbul olmadı. Dedi, gedim əskərliyimi çəkib gəlim, mama həmin sənəti oxuyacam. Mama oxuyub ev alan kimi də sənə aparacam şəhərə. Bir şey bu deyil. Rüyanla keçirdiyiniz, bəli məsələ ki, hər anı bir xatirədir. Ən yadda qalan xatirə. Hamısı. Və qədər, mən üçün danışmaqlı o qədər də hasad deyil. Şəkillərə baxdıqda elə bir canlı üzbəyiz durmuşam. Amma onun hər anı məhsul əzizdir. Sakit olan o vaxtı hamısı gəlir gözümün qabağına. Bir-bir. Elə bir ki, o anı o dəqiqə yaşayıram. Tez-tez xatırladığınız anlar. Oturan kimi gəlib başını qoyurdu qucağıma. Ana saçımın tumarı. Şəhid olandan sonra yuxularınıza gəlir mi? Gələndə nə deyil? Çox, neçə dəfə gəlib yuxuma. Əlimdə yemək vermişəm, deyib, mama ac döyəm. Valla sağam. Deyirəm, bəs Rəyəm, niyə biz öldürsən, deyib, gəlmirsən, sən sağsan. Deyirəm, ama bilinci sağam, narahat olmam, valla gələcəm. Amma sağam. Həmişə də gülə-gülə gəlib, heç qəmciyim, bir keyif, heç vaxt olmayıb. Uşaqlıqda necə övlad olub? Sakit, çox sakit. Sakitdən də sakit. Deyirəm ki, heç onun dəcəlliyini görməmişik biz. Saatlarla, sutqalarla bağlı, diyansıydım, bağlı yardım diyanardı orada. Çox sakit uşaq idi. Şən idi. Düzdür, valideynlər övladları arasında fərq qoymur. Qoymamışım. Heç birinə, cevladım var, heç birinə qoymamışam. Üç övladların hansı birisi sənin üçün həm doğma, həm əziz, həm də şirin olub? Ayırmaq mümkün deyil. Ancaq Röyalın yeri qəlbimdə tamam başqadır. O hörməti qazanıb.
Askeriye giden de dediği sözler. Askeriye giden de dedi, arkamca ağlama. Özümü de o kadar mühkem tuttum ki. Özüm bir de çevre insanım. Özümü de o kadar mühkem tuttum ki ağlamadım da. Bir defa da ağlamadım arkamda. Ne dedi ki ağlama. Bir şehit anası olarak efir vasitəsilə nə demək istəyərdiniz? Allah bütün şehit ailələrinə səbir versin. Qazi qardaşlara can sağlığı versin. O evladın ki atanlar var. Onlara deyərəm ki evladınıza möhkəm yapışın, iki əlli yapışın. Dünyada her şeyden üstün evladı. O itirmeyi hiç ses gözü almasın. Çok çetirdi. Ben itirsem de şerefli ölümde onun ölümü vereceğim. Fəxr edirəm evladımla. Fəxr edirəm. Şehadetinden sonra dövlət tərəfindən medallarla tərtib olunub mu? Bəli. Vətən uğrunda medalı ilə təltif olunur. Suqovşanın azadlığı uğrunda medalı ilə təltif olunur. Cəsur döyüşçü medalı ilə təltif olunur. Biz də Röyal qardaşımızın simasında bütün şəhidlərimizə Allahdan rəhmət dilirik. Ailələrinə səbir və həm şəhidlərimizin, həm valideynlərinin qarşısında baş əyirik. Işıqlandıran, maraqlanan, dəstək verən, yanımızda olan hər bir kəsə təşəkkür edirəm. Röyanın atası olaraq nə deyə bilərdiniz? Röyanın bağlı deyirəm ki, Röyan mən həyatım idi, canım idi. Real deyəndə nə yada düşür? Bir ata olaraq. Real həm oğlum olur, həm dostum olur, sirdaşım olur. Yəni ki, ata var, bir sözü gizli olur da mənlə. Yəni ki, o, mən evlad yox, dostum ölmüşəm özdən, arxa ölmüşəm. Nərazılam olmur heç bir vaxt. Şəmişəq olur. Bir dən onun ciddi şəkli yoxdur. Hamısında gülür. O çasla getmişdim Mingəçevirin çastına. Hamı başına almış işte orada. Allah hamd olsun. Üstü özüm mətəl almış, bu özünü o kadar orta hürmət kazanmış. Heç nə, onunla arasında işitməmişim. Hiç şəhidim. Yani ki, ben o kardeşle de şəhidin atası da onu danıştım ki, heç nə, mən demişim, bir kəlmə də artırıb danışmalıyım. Ne var onu demişim, mənim həmşə, həmşə. Ölüncə nə o deyəcəm. Bəzi valideynlər çox danışır, şişirdir, ancaq mən ne var o deyəcəm. Axır dəfə 13 danışdı. Danışanda çox şeylər dedi, prosta demək olmur heç nəyə. 14 getməli idi, dedi at 14 getsək biz, ancaq onu 10 çapardılar, həmin gün apardı. 14 oktyabrın saat 1 idi, 12 arası olardı. Komissardan zəng oldu ki, Oyunkonuta gəldi, dəvət edirdilər. Və mən buna dedim ki, elə, dedim ki, uşaq şəhid olar. Dedi, olabilməz, dedim, elədi ki, olar. Mən rəhmədən getdim oraya, mən bilirdim iş. Ondan da əvvəl buna demişdim, uşaq şəhid olacaq. Mən yuxumu da görmüşdüm, oldu. Nə deyim, vətən sağ olsun. Belə Allah o dünyalarını versin. Oğlumla fəxr edirəm. Hər şeyimdir, prosta köməksi qoydu mənə. Qolumun, eləm ki, canımı aldı getdi. Belə deyəm. Bir yaxud vurguladınız ki, oğlunuzun şəhid olduğunu yuxuda görmüşdür. Necə bir yuxu idi? Yuxuda gördüm ki, şəhid olur. Bizdə bir evdən çıxanlara bir təpə var. Oraya aşanda elə bir vəh gəldi ki, mən diyandım bir dəqiqə, dedilər ki, uşağım şəhid olacaq. Gəldim axşam anasını demiş ki, yox, çıxanda mən belə vəh gəldi. Həqiqətən deyil oldu. Sonra kəndisində bir yer deyirdim, orada da o söz mənə deyilmişdi. Mən bilirdim.
şehit olmağımı bilirdi. Ben, o kendisi de bir yeri var. Orta olandı işte. Ben %100 bildim ki uşak şehit olacak. Ben buna demiştim. Ancak hele de ki inanmıyorum ki o şehitti. Gelelim ki bir gün geleceksiniz. Ne eylesem olsun azdır. Siz de bir şehit atası olarak efir vasıtasıyla ne demek istiyordunuz? Efir vasıtasıyla diyelim ki bütün şehitlere Allah rahmet eylesin. Vətən sağ olsun. Dövlətimiz sağ olsun. Ne deyim? Bütün şehit valideynlerine Allah səbir versin. Qazilər can sağ versin. Allah bundan sonra dünyamı salamat eləsin. Səbir versin ki, bu balaca qalan evlatları bu evişə çatdıra bilər. Allahdan ömür yox, möhlət istəyərdi. Bu qədər. Bizə xəbər pres olaraq Rüyal qardaşımızın simasında bütün şəhidlərimizə Allahdan rəhmət, ailələrinə səbir, dözüm. Fəxr edirik ki, Rüyal qardaşımız kimi qardaşlarımız var, sizin kimi valideynlərimiz var. Əllərinizdən öpürük. Qarşınıza da baş alır. Çox sağ olun. Gəldiniz üçün təşəkkür edirəm hamınıza. Biz təşəkkür edirik ki, evimizin qapısını üzümüzə açdınız. Bu şərəfli anı bizə layiq gördüyünüzə görə xəbər presi olaraq və kollektiv olaraq sizə dərin təşəkkürümüzü bildiririk. Hamınıza təşəkkür edirəm. Çox sağ olun. Gəldiniz üçün. Minnətdarım. Əziz tamaşaçılar, gördüyünüz kimi Unudulmaz Oğullar layihəsinin öz adıyla, öz qanıyla, tarixlərə silinmə sərflərlə yazan Rüyal qardaşımızın evində idik. Rüyal qardaşımıza xəbər presi olaraq bu sözü deyirik. Şəhadəti mübarək qardaş, yerin cənnət məkanı olsun. Zaten yerin cənnət məkanıdır. Bizi izləməyə davam edin.